Uçuş zamanı Prezident İbrahim Rəisinin qəzaya uğrayan Bell 212 təyyarəsi ilə eyni hava qalınında başqa bir helikopterdə olan İran Prezident Administrasiyasının rəhbəri Qulam Hüseyn İsmaili hadisənin bəzi təfərrüatlarını açıqlayıb. Məlumata görə, qrupda ümumilikdə 3 helikopter olub, onlardan ikisi heç bir nasazlıq baş vermədən yerə inib. İsmaili uçuş zamanı hava şəraitinin normal olduğunu bildirib, lakin o qeyd edib ki, qəzanın baş verdiyi Şərqi Azərbaycan əyalətindəki Sunqum mis mədəninin ərazisində buludluluq müşahidə olunub. İsmaili dağlardakı dərədə bir qədər duman ola bilər, amma onların uçuş marşrutu boyunca duman müşahidə edilməyib, deyə bildirib. O, buludların helikopterin üstündə olduğunu da vurğulayıb. Prezidentin komandanlıq etdiyi helikopterin pilotu onlara bir qədər də yüksəkliyə qalxmağı və uçuş buludlarının üzərində davam etdirməyi əmr edib. Pilot bunu etdikdən təxminən 30 saniyə sonra prezidentin olduğu helikopter yoxa çıxıb. İsmaili bildirib ki, onların helikopterləri dərhal arxaya dönüb və prezidentin təyyarəsinin axtarışına çıxıb. Stat: Bu vaxta qədər onlarla dəqiqə yarım idi ki, heç bir əlaqə alınmadı. Əlaqə qurmaq heç vaxt mümkün olmadı və artıq həmin anda Bell 212-nin qəzaya uğradığı güman edildi. Statın sonu. Daha sonra İsmailin olduğu helikopter Sunqum mədəninə eniş edib. Administrasiyanın rəhbəri qeyd edir ki, itən helikopterlə əlaqə saxlamaq cəhdləri davam edib. Zəngə İranın Təbriz şəhərindəki Cümə məscidinin imamı rəisi ilə birlikdə təyyarədə olan Seyid Məhəmməd Əl-Həş cavab verib. O, özünü pis hiss etdiyini, nə baş verdiyini bilmədiyini, ətrafda heç kimi görmədiyini və ağacların altında tək qaldığını bildirib. Onun izahından məlum olub ki, Bell 212 qəzaya uğrayıb. İmamın ölümündən bir neçə saat əvvəl onunla əlaqə saxlamağa nail olduq, deyə məlumatda qeyd olunub.